yoldan yaş çekmeyin hadi. Söyleyeceğim dağılmayacağım. Arka yoldan da o taraftan da Elmon Bey'in çıkanda bütün millet cemaat yani açmış. Yani ben vəzifə borcumdu demek ki rehberliği yoktur. Çok sağ ol. Beşinci numarada. Beşinci nümayəndəviz səviyyəsində. Çok sağ ol. Yok nümayəndə. Benim probleminiz nedir? Bundan sonra rəsədimiz olur. Yok. Yok. Üç yıl boşdudur. Yok. Hey yok. Bildi bey. Ver lan bunu. Bu odanın milletin kanını çirler. Afer, belli lazım. Milletin kanı ne kadar kadar bu kanı? Bu kanı şifa vurdu bu meseleden ötürü. Tüm pullarını koydu fancı. İki nefes. Bugün bura toplaşmağınızın səbəbi nədir? Əlbəttə, bunlar ki görürsünüz, hamısı əmanətçilərdir, Royal Bank'ın əmanətçiləridir. İki il bu müddətdən geçir bizim pullarımız Royal Bank'da qalır və heç bir xəbərdarlıq etmirlər ki, buranın vəziyyəti necə olur? Məhkəmənin də qərarı çıxıb ki, pullar verilsin. Ancaq bilmiyorum ki, bizi fırladın. Her 5 aydan, 6 aydan bir 5.000, 3.000 gəlirlər bu cəmat pul alıb gedir. Ona görə biz yetişmişik ki, Elman Məlum ki, buranı bağlayır, bizim bağlayır. Özü də cevab verdi məsələyə və çıxmalıdır. Bizi qəbul etməli, qəbul etməli. Sizcə o bankın aktivləri qalıbdırmı ki, əmanətçilərin pulun qaytarılması üçün? Bəli, məhkəmədən rəy var ki, pullar qaytarılır. Mən bilməm, bu məsələdən ümumi baxaraq prezidentin də xəbəri yoxdur. Cənab prezidentin fikirləşirəm ki, bu məsələni jurnal yoluyla, jurnalistin yoluyla biz cənab prezidentin özünə çatdırmalıyıq. Və baxmaraq ki, mən çox yerlərə müraciət etmişəm, amma hamısı da deyiblər ki, prezidentə buraxdığında ancaq Elman bu məsələyə baxır. Elman da hələlik qabağa çıxmır, görək ki, qəbul edir bizi. Məhkəmənin qərarında cavabdır, kimdir? Milli Banka təpşırılıbdır bu işin həlli. Siyavuş bəy, onu soruşarız onu, Emir. Bilmiyorlar ama məhkəmənin qərarını bizə verməyib. Verməyib. Ama qərar var da. Hansı məhkəmə baxıb bunu? İqtisadi məhkəmə. Məhkəmənin qərarı qəbul edir. Mənim interesim nəsə məhkəmə. Yox, da çıxararız yoxdur. Mən alisə. Qərar yoxdur. Bu gəlmir. Bəli. Aha, çox gözəl. Mən bir iki nəfərin bir neçə şəxs qərar verməyiblər. Hüquqlarını təmsil edirəm. Bu vətəndaşlar məndən razılaşarlar ki, bir neçə dənə sual olacaq. Niyə görə? Əgər belə etsə Milli Bank bu banka niyə nəzarət edir? Gedişat prosesində. Milli Bankın, Mərkəzi Bank Azərbaycan Respublikasında olan bütün özəl banklara nəzarət funksiyasını yerinə yetirməlidir. Niyə yerinə yetirməlidir? Birinci sual. İkinci sual. Əli Cam deyilən şəxs. Onu niyə buraxırdılar? İndi də 2 il ərzində ardasa 17% cəmi pul yığıb. O adamı niyə buraxırdılar? Kim onu buraxıb? Nəyin əsasında onu buraxdılar? Və yaxud da təlim təhsilim etməmiş o adamı nəyə görə buraxırdınız? Bizim möhtərəm prezidentin xəbəri yoxdur bu işlərdə. Onun xəbəri olsa, biz hamımız inanırıq. 95% səs üstünlüyündən möhtərəm prezident seçilir. Xalq onu sevir, o da xalqını sevir. Hamımız prezidenti dəstəkləyən insanlar axıq. Prezident çalışır ki, Azərbaycanı düzəlsin. Azərbaycan günü gündən inkişaf edir, çiçəklənir, abadlaşır, sosial sıçrayışa görə və inkişafına görə önəmli yerdədir. Amma aşağıda olan məmurlar xalqın başına oynaşırlar. Burada onkoloji xəstələr var ki, evini satıb, bankdan aldığı dividendlə o ximiyoterapiya qəbul edir. O gün bir kişi var idi, haradadır onun oğlu, gəl bura. O gün bunun atası burada infarkt keçirdi, nəyə görə? Nəyə görə bu xırda can? Pulu olan banka pulunu qoymaz. Pulu olan pulunu xərcləyər. Banka qoymaz pulunu. Burada evinə, burada qadın var. Bax, rayonda evini, eşiğini sat. Biz neyiniyək? Hara gedək müraciət edəyək? Şəhərində bu səfirliklər, bu beynəlxalq misiyalar. Azərbaycan prezident Respublikanı inkişaf elətdirir. Burada da prezidentə qarşı. Təxribat deyə bu. Cəmadı üzr istəyirəm bu dövlətə qarşı. Dövlətə qarşı yönəldirlər, nəyə görə? Siz özünüzə təqdim edərdiniz? Mən Qəhrəman Cəfərov, Ali Savadlı Hüquqşünas, hüquq üzrə fəlsəfə doktoru.
emanetçisiniz de? Ben bir neçelere emanetçinin hüququunu temsil ediyorum. Nümayəndəsiyəm. Xanım Mehriban Əliyevə müraciət edəcəyik. Yəqin ki, qadınlardan nümayəndə heyəti olacaq. O da bir qadın kimi, bir ana kimi onları başa düşər. Çalışar öz imkanı çərçivəsində yardım eləsin. Belə də, yəni ki, cəmaat burada haqqını tələb edir. Burada artıq heç kimi heç nə tələb eləmir. Sadəcə olaraq haqqını tələb edir. Milli Bankında deyirlər, rəhbərliyi yoxdur. Bugün iş vaxtıdır, heç bir müşavirə də yoxdur. Hər gün də deyirlər ki, işdə yoxdur. Onda bu, işdən üzr istəyirəm. Deməli, hansı məbləğdə? 471 əmanətçidir. Ümumi məbləğ nə qədərdir? Məbləğ bilirsiniz nə qədərdir? Haradasa 40 milyon manata qədər. 40 milyon manata qədər. Bankda dayandırılan vaxta qədər. Ləğvedici komissiya işləyir. Bilmirəm necə işləyir, nətər işləyir. Çox cüzi miqdarda bir pul yığırlar. Haradasa o, onların yığımı 4 aya 2% təşkil edir. O da aya 0,5% təşkil edir. Getdikcə də bu yığım azalır. Belə proqnozlaşdırılır ki, bir 10 il ərzində 40% əmanəti geri qaytara bilərlər. 10 il ərzində bir 30-40%. Bəs nizamnamə fondunda ki, vəsait nə oldu? 125 milyon idi yazılmışdı. O nə oldu bəs o vəsait? Bilinmir valla. Deməli, məsul şəxs Əli bəyin oğlu Fuadcan Azərbaycanı tərk edəndən 6 ay sonra ona axtarış verilir. Yəni, bu gülməli bir məsələdir. Biz yenə də öz prezidentimizə inanırıq. Dövlətçiliyə buradan xidmət edən bir insanlardır. Vətənimizi sevən insanlarıq. Və biz də inanırıq və əminik ki, bu məsələ möhtərəm prezident xəbərdar olsa bu məsələdə bizim problem tez bir zamanda həll edilə bilər. Amma müəyyən adamlara sərf eləmir ki, prezident onu bilməsin və dezinformasiya yayılır. O, yəni, mənim şəxsim ki. Bu yığıncaqda da heç bir qeyri-qanuni, bir siyasi...